Doğma kəndim. Şəklini görüncə dəhşətə gəldim. Kaş yuxu olaydı bu gördüklərim. Belə görməyəydim halını sənin. Bağ-bağatlı, toy-busatlı akəndim. Viranə qoyubdur düşmən hər yerin. Gözünə ox olub batıbdır yəqin. Tamam dəyişilib gözəl görkəmin. Necə vəsv eyləyim səni akəndim? Səni elə gördüm, əyildi qəddim. Tapmadım evimi, artdı dərd qəmim. Kaş geri dönəydi keçmiş illərim. Mənə çox əzizsən, adoğma kəndim. Şükür yaradana, bitdi həsrətim. Qisasını aldı mərdi qidlərim. Nə qədər dəyişsə, içsə görkəmin, belə də gözəlsən, adoğma kəndim. Bu dərdə dözmədi ziyalın mərdin, yurdu viran olsun mənfur düşmənin, həsrətdən dünyasın dəyişənlərin, ruhları şad olsun, olubdur yəqin. Mənə təsəllisən, adoğma kəndim, mənə təsəllisən, adoğma kəndim.